Selam aziz izleyiciler, bu videoda güven eşyat kimya test toplusunda kimyevi tarazlılık mevzusunda olan testlerin izahını vereceğim. Eğer video hoşunuza gelse beğen butonuna basmayı ve kanala abone olmayı unutmayın. Birinci sualdan itibaren başlayalım. Hansı reaksiyonun tarazlılık sabitinin riyazi ifadesi k beraberdir x kvadratı bölünsün y'dir? 1-1 verilmiş 3 reaksiyonun üçünde de riyazi ifadeni yazaq. Birinci reaksiyada K beraberdir. Dəm qazının qatılığının kvadratı bölünsün. Karbon qazının qatılığı olacaq. Dəm qazının əmsalı 2'dir. Qüvvətə yüksəltdim həmin 2'ni. Sol tərəfdə karbon bərk halda olduğuna görə onun qatılığını nəzərə almadım. Və karbon qazı qaz halındadır. Əmsalı da 1'dir. Qüvvətə də elə 1 olaraq qalır. Yəni bu reaksiya şərtdə verilən x kvadratı böl y reaksiyasına uyğun gəlir. İkinci reaksiyaya baxaq. K bərabərdir. Karbon qazının kvadratı bölünsün. Dəm qazının kvadratı vurulsun oksigen. Bu reaksiyada maddelerin üçü də qaz halındadır. Ona görə də üçünün də qatılığı nəzərə alınacaq. Əmsallar da qüvvətə yüksəltmək şərti ilə. Yəni gördüyünüz kimi bu reaksiyanın tarazlıq sabitinin riyazi ifadəsi şərtdə verilənə uyğun gəlmir. Və üçüncü reaksiyaya baxaq. N2O4 bu maddələrdə ikisi də qaz halındadır. Yazacağıq K bərabərdir. N2O4-ün qatılığı bölünsün. NO2-nin qatılığının kvadratı. Yenə də əmsalı qüvvətə yüksəltdim. Və burada da yenə də tarazlıq sabitinin riyazi ifadəsi şərtdə verilənə uyğun deyil. Yəni, yalnız bir uyğun gəlir. Cavab olacaq A variantı. İkinci sual tarazlıq sabitinin riyazi ifadəsi K bərabərdir. XY kvadratı bölünsün Z kvadratı olan reaksiyanı müəyyən edin. Əziz izləyicilər, tarazlıq sabitinin riyazi ifadəsini yazan zaman məhsulların qatılığı, təbii ki, əmsallar qüvvətdə nəzərə alınmaqla, kəsrin sürətində yazılır. Məxrəcdə yazılan isə başlanğıc maddədir. Yəni, bu ifadəyə baxsaq, görürük ki, sürətdə x, y kvadratı yazılıb. Yəni, bu o deməkdir ki, reaksiyanın məhsulları 1 mol x-dir, 2 mol y-dir. Və başlanğıc maddə də 2 mol z maddəsidir. Yəni, reaksiya uyğun gəlir C bəndinə. Üçüncü sualda deyir, tənli üçün tarazlıq sabitinin riyazi ifadəsini müəyyən edin. Karbon bərk haldadır, onun qatılığı nəzərə alınmayacaq. Yazacağıq belə, K bərabərdir. Karbon qazının qatılığı bölünsün, oksigenin qatılığı. Hər ikisinin əmsalı da 1 olduğuna görə qüvvətdə heç nə yazmırıq. Cavab olacaq A variantı. Növbəti suala keçirik. 4. Maddələrin qatılığının zamandan asılı qrafiklər verilmişdir. Hansı reaksiyalar axıra qədər gedir? Başlanğıc maddələrdən ən azı biri sərf olunub bitirsə, deməli həmin reaksiya axıracan gedən reaksiyadır. Birinci qrafika baxsaq, görəcək ki, Z maddəsi sıfıracan düşür. Yəni, tam sərf olunur. Yəni, birinci qrafikdə verilmiş reaksiya axıracan gedir. İkinci və üçüncü qrafiklərdə isə başlanğıc maddələrinin heç biri tam sərf olunmur. Yəni, bu qrafiklərdəki reaksiyalar axıracan getmirlər. Dönər reaksiyalardır. Cavab yalnız bir olacaq A variantı. Beşincidə deyir, tarazlıq sabitinin riyazi ifadəsi bu olan reaksiya tənliyini göstərin. Buna oxşar bir sual bayaq yazdıq. Yenə də sürətdə qatılığı verilmiş maddə məhsuldur. Yəni, x kvadratı yazılıbsa, reaksiyanın məhsulu 2 mol x maddəsidir. Məxrəcdə Y və Z kubu var, yəni başlanğıc maddələr Y və 3 mol Z-dir. Yəni reaksiyamız budur, A variantı uyğun gəlir. 6-cı sual. Tarazlıq halında olan azot plus hidrogen reaksiyası, yazırıq reaksiyanı, 2NH3 alınır. Reaksiyasında maddələrin başlanğıc qatılığını müəyyən edin.
Bizə tarazlıq qatılıqlar verilib. Deməli, yazırıq başlanğıc qatılığı, sərf olunma qatılığı və tarazlıq qatılığı. Şərtdə verilib ki, cədvələ baxsanız görərsiniz, azotun tarazlıq qatılığı 10.8-dir. Hidrogenin tarazlıq qatılığı 1.2, amonyakın tarazlıq qatılığı 0.6-dır. Reaksiyadan görürük ki, 1 mol azot, 3 mol hidrogenlə reaksiyaya girəndə 2 mol amonyak alınır. Və buradan belə bir nəticə gəlirik ki, 0.6 mol amonyakın alınması üçün 0.3 mol azot, 0.9 mol hidrogen sərf olunmalıdır. Yəni azotun və hidrogenin sərf olunma qatılıqlarını məhsulun tarazlıq qatılığına baxaraq müəyyən edirik. Bir də təbii ki, reaksiyadakı əmsallara baxaraq. Sərf olunma qatılıqlarını tapdıqsa, tarazlıq qatılıqlarını da biliriksə, başlanğıc qatılıqları tapmaq çətin deyil. Onları toplayıb tarazlıq qatılıqlarını tapırıq. Yəni azotun üzr istəyirəm, başlanğıc qatılıqları tapırıq. Yəni azotun başlanğıc qatılığı 1.1-dir və hidrogenin başlanğıc qatılığı da 2.1-dir. Yəni bu qatılıqları toplayaraq başlanğıc qatılıqlarını tapırıq. Cavab olur B variantı. 7-ci sual. XYZ maddələri arasında baş verən reaksiyanın tənliyini müəyyən edin. Edək. Öncə başlanğıc qatılıqlara baxıram. Başlanğıc qatılığı 0 olan Z reaksiya məhsuludur. Və X ilə Y da başlanğıc maddələrdir. Reaksiyanı hələ ki bu şəkildə yazıram. Amma əmsalları bilmirik. Əmsalları da qatılıqlara baxaraq müəyyənləşdirəcəyik. Yenə də C başlanğıc, C sərf olunma, C tarazlığı qeyd edirəm. X də başlanğıc 1.4, tarazlıq 0.8 verilib. Y də başlanğıc 0.8, tarazlıq 0.5 verilib. Z də başlanğıc 0 verilib, yəni məhsul yox idi əvvəlcə. Tarazlıq qatılığı 10.6 mol verilib. Yəni 10.6 mol Z alınıb. Biz başlanğıc maddələrin sərf olunma qatılıqlarını da tapırıq. Başlanğıc qatılığından tarazlıq qatılığını çıxmaqla 1.4 çıx 0.8 alınır 0.6. 0.8 çıx 0.5-də də alınır 0.3. Və aldığımız bu 3 rəqəm reaksiyadakı əmsallarla düz mütənasibdir. Yəni 0.6, 0.3, 0.6-dırsa əmsallar 2 1, 2 şəklindədir. Yəni, indi reaksiyanı artıq tapdıq. 2x plus y alınır 2z. Yəni, y variantı. 8-də deyir, tarazlıq sabitinin riyazi ifadəsi bu olan reaksiyanı müəyyən edin. Bu artıq bu tipdə yazdığımız 3-cü sualdır. Sürətdə x kvadratı verilibsə, reaksiyanın məhsulları 2x-dir. y və z kvadratı da məxrəcdədirsə, deməli, reaksiyanın başlanğıc maddələri 1 mol Y, 2 mol Z maddəsidir. Cavab olacaq A variantı. 9-cu sual. 3A plus B alınır. 2C plus D. Tarazlıqda olan bu reaksiyada A'nın başlanğıc qatılığını müəyyən etməliyik. Yəni bu rəqəmi. S sərf olma və S tarazlıqdan da istifadə edəcəyik təbii ki. Bizə deməli S maddəsinin tarazlıq qatılığı verilib 1. Bir də A maddəsinin tarazlıq qatılığı verilib 1.5. Əgər biz reaksiyadakı məhsulun tarazlıq qatılığını biliriksə, başlanğıc maddənin sərf olunma qatılığını tapa bilərik. Yəni A maddəsinin sərf olunma qatılığını tapa bilərik. Bunu tapmaq üçün reaksiyadakı əmsalların nisbətindən istifadə edəcəyik. Baxırıq reaksiyaya. 3 mol A reaksiyaya daxil olanda 2 mol C alınır. Tənasib kimi də yaza bilərik özümüz üçün. 3 mol A reaksiyaya girəndə 2 mol C alınırsa, neçə mol A reaksiyaya girəndə 1 mol C alınar? Yəni 3-ə 2-dirsə, neçəyə 1-dir? Burada da x-i tapırıq 1.5. Yəni 1.5 mol A sərf olunsa,
1 mol S alınar. Ve artık A maddesinin sərf olunma tarazlıq qatılıqlarını bilirik. Demek ki, başlangıç qatılığını da tapa bilərik. Bunun için 1.5'leri toplamaq lazımdır. Cevap olacaq 3. S variantı. Kilitirlik kapalı qabda 8 mol dəm qazı və 10 mol oksigen qarşılıqlı təsirdə olur və karbon qazı alınır. Deməli, 10-cu sualda biz bu reaksiyadan istifadə edəcəyik. Verilmiş litri, yəni qabın həcmini sonda nəzərə alacağım. Və mol saylarını hələ ki qatılıq kimi götürürəm. Yəni, əslində mol sayları verilib bizə, qatılıqlar verilməyib. Amma mən o mol saylarını hələ ki qatılıq kimi istifadə edəcəm. Axırda verilmiş həcmi nəzərə alaraq onu düzləşdirəcəm. Yəni, verilmiş molu qatılığa çevirəcəm. Amma hal-hazırda həmin mollardan qatılıq kimi istifadə edirəm. 8 mol dəm qazı və 10 mol oksigen verilib bizə. Yəni, başlanğıc qatılıqları 8 və 10 kimi götürürəm. Və karbon qazı alınır. CO'dan 4 mol sərf olunduqda tarazlıq yaranır. Yəni dəm qazının sərf olunma qatılığı 4 moldur. Tarazlıq sabitini tapmalıyıq. Əgər CO'dan 4 mol sərf olunursa 4 mol qalır. CO'dan 4 mol sərf olunursa oksigendən 2 mol sərf olunur. Çünki reaksiyada 2 mol dəm qazı sərf olunduqda 1 mol oksigen sərf olunur. Yəni 2-nin 1-ə nisbətində gedir və 2 mol karbon qazı alınır. Yəni 2, 1, 2 nisbətindədirsə reaksiyada əmsallar, bizdə 4, 2, 4 nisbətində olacaq. Yəni bu 3 dənə rəqəm başlanğıc maddələrin sərf olunma qatılıqları ilə məhsulun tarazlıq qatılığının nisbəti əmsalların nisbətinə bərabər olacaq. Bir də oksigenin tarazlıq qatılığını tapırıq. 10 çıx 2 qalır 8. İndi bu aldığımız rəqəmləri, yəni 4, 8 və 4-ü qatılığa çevirirəm. Əslində bunlar qatılıq deyil, yenə də deyirəm. Bu mol saylarıdır. Qabımızın həcmi 2 litr olduğuna görə aldığımız bu mol saylarını həmin 2-yə bölərək qatılığı tapıram. Yəni, dəm qazının tarazlıq qatılığı 4 yox, 2-yə bərabərdir. Oksigenin tarazlıq qatılığı 8-ə yox, 4-ə bərabərdir. Karbon qazının tarazlıq qatılığı da 4-ə yox, 2-yə bərabərdir. Və bunları da tapandan sonra artıq reaksiyanın tarazlıq sabitini tapmaq çətin deyil. Reaksiyanın tarazlıq sabitinin ifadəsini yazıram. Karbon qazının kvadratı bölünsün, dəm qazının kvadratı vurulsun. Oksigen. Və bu qatılıqların yerinə tarazlıq qatılıqlarını qoyuram. Yəni karbon qazının yerinə 2. Yəni 2-nin kvadratı bölünsün. Dəm qazının yerinə yenə də 2. Yəni 2-nin kvadratı vurulsun. 4. 2-nin kvadratları ixtisar gedir və yerdə qalır 4-də 1, yəni %25. Cavab olur Y variantı. 11-ci sual. X, Y, Z arasında gedən reaksiyanın tarazlıq sabitinin qiymətini müəyyən edin, deyir. Öncə biz reaksiyanı qurmalıyıq, əmsallaşdırmalıyıq. Daha sonra tarazlıq sabitinin riyazi ifadəsini yazmalıyıq və ən sonda həmin riyazi ifadədə tarazlıq qatılıqlarından istifadə edərək tarazlıq sabitinin qiymətini tapmalıyıq. Yəni, gördüyünüz kimi burada 3-4 dənə ardıcıl mərhələ var. Öncə baxıram başlanğıc qatılıqlarına. Y-ın başlanğıc qatılığı 0-dır. Deməli, Y reaksiyada bir məhsuldur. Amma X və Z-in müəyyən qədər başlanğıc qatılıqları var. Deməli, bunlar məhsul deyil, başlanğıc maddələrdir. İndi verilmiş qatılıqlardan istifadə edirəm. S başlanğıc, S sərf olunma, S tarazlıq. X-ın başlanğıc qatılığı 3, tarazlıq qatılığı 2 verilibsə, deməli, sərf olunma qatılığı 1-dir. Z-in başlanğıc qatılığı 3, tarazlıq qatılığı 1 verilibsə, sərf olunma qatılığı 2-yə bərabərdir.
Ve Y'ın da tarazlı katılığı 2 verilib. Bu 3 rəqəmdən istifadə edərək reaksiyanın əmsallarını tapıram. Yəni reaksiyada 1 mol X, 2 mol Z, 2 mol Y iştirak edib. Bunları tapandan sonra tarazlıq sabitinin riyazi ifadəsini yazıram. K bərabərdir Y'ın kvadratı bölünsün, X vurulsun Z'in kvadratı. Ve bunu da yazandan sonra artık tarazlıq katılıqlarını yerine koyarak tarazlıq sabitini tapıram. Yani 2'nin kvadratı bölünsün, 2 vurulsun 1'in kvadratı. Bu da bərabərdir 4 bölünsün 2, yani 2. K bərabərdir 2'ye. Cevap A variantı. 13. sual. Azot plus 3 hidrogen, 2 amonyak. Reaksiyası için tarazlık anında amonyakın katılığı 10'da 4 mol böl litredir. Yani amonyakın tarazlık katılığı bize verilir. Görev başka ne deyir? Hidrogenin 60%'inin reaksiyaya daxil olduğunu nəzərə alaraq onun başlangıç katılığını hesablayın. Deməli biz məhsulun tarazlıq katılığını biliriksə, başlangıç maddələrin sərf olunma katılıqlarını hesablaya bilərik. Bu 3 rəqəm reaksiyadakı əmsalların nisbəti ilə düz mütənasib olacaq. Yəni reaksiyaya baxdıqda görürük ki, 1 mol azot 3 mol hidrogenlə reaksiyaya girir, 2 mol amonyak alınır. Deməli, 10'da 4 mol amonyakın alınması için 10'da 2 mol azot ve 10'da 6 mol hidrogen sərf olunmalıdır. Daha doğrusu mol böl litr, yəni qatılıq. Ve biz hidrogenin başlangıç qatılığını tapmalıyıq. İpucu da məsələdə verilib. Hidrogenin 60% reaksiyaya daxil olub. Yəni başlangıç qatılığı nə qədər idisə onun 60% reaksiyaya daxil olub. Yəni 60% bu rəqəmin 60% 10'da 6'ya bərabərdir. Deməli biz bu rəqəmin 100%-ni tapmaq istəyirik başlanğıc qatılıq. Bu da olur 1 mol bölünsün litr. Cavab olacaq A variantı. 14-cü sual. Hidrogenə görə sürəti 10'da 2 mol böl litr saniyə olan azot və hidrogen arasında reaksiyadan söhbət gedir. Hidrogenə görə sürət verilib bizə və reaksiyasında 30 saniyədən sonra tarazlıq yaranır. Əziz izləyicilər, əgər hidrogenin sürəti 10'da 2 mol böl litr saniyədirsə və 30 saniyə vaxt keçirsə, bu o deməkdir ki 6 mol hidrogen sərf olunur. Yəni biz bu iki rəqəmdən istifadə edərək hidrogenin sərf olunma qatılığını tapa bilirik. 10'da 2 mol böl litr saniyə nə deməkdir? 1 litrlik qabda 1 saniyə ərzində 10'da 2 mol hidrogen sərf olunur deməkdir. Yəni 1 saniyə ərzində 10'da 2 mol hidrogen sərf olunursa 30 saniyə ərzində 6 mol hidrogen sərf oluna bilər. Yəni hidrogenin sərf olunma qatılığı 6'dır. 6 mol böl litrdir yəni. Sonra nə verib bizə? K bərabərdir 1'ə. Bunu da qeyd edirəm bura. Tarazlıq sabiti 1'dir. Hidrogenin başlanğıc qatılığı verilib. 10 mol bölünsün litrdir. Yəni buradan tapıram ki, hidrogenin tarazlıq qatılığı 4'dür. Bir də amonyakın tarazlıq qatılığını da tapa bilərik. Əgər hidrogenin sərf olunma qatılığı 6'dırsa, amonyakın tarazlıq qatılığı 4'ə bərabərdir. Çünki reaksiyada 3 mol hidrogen sərf olunduqda 2 mol amonyak əmələ gəlir. Bizdən soruşulan nədir bəs? Azotun tarazlıq qatılığını müəyyən edin. Yəni bu rəqəmi tapacağıq. İndi bu reaksiyanın tarazlıq sabitinin riyazi ifadəsini yazaq. Amonyakın qatılığının kvadratı bölünsün. Azotun qatılığı vurulsun. Hidrogenin qatılığının kubu. K'nı bizə veriblər. 1 bərabərdir
4'ün kvadratı bölünsün. X vurulsun 4'ün kubu. Və salam, buradan artıq x-i tapmalıyıq. X da bərabərdir %25-ə. Nə cavab olacaq? A variantı. 15-ci sual. Yenə eyni reaksiyadan söhbət gedir. Azotla hidrogen arasındakı reaksiyadan. Azot plus 3 hidrogen alınır 2 amonyak. Reaksiyası baş verir. Qabda olan bütün qazların qatılığı bərabər olduqda tarazlıq yaranır. Yəni C başlanğıc, C sərf olunma, C tarazlığı qeyd edirəm yenə. Deyir ki, əziz dostlar, qulaq asın. Deyir ki, qabda olan bütün qazların qatılığı bərabər olduqda tarazlıq yaranır. Yəni həm azot, həm hidrogen, həm amonyak eyni tarazlıq qatılığına malikdirlər. Üçünə də A yazdım. Tarazlıq sabiti %25 olarsa, aha biz buradan artıq tapa bilərik. Tarazlıq sabitinin riyazi ifadəsi nədir? Amonyakın kvadratı bölünsün, azot vurulsun, hidrogenin kubu. K-nı da veriblər bizə. %25. Yəni, %25 bərabərdir. A kvadratı bölünsün, A vurulsun, A kubu. Yəni, %25 bərabərdir 1 bölünsün A kvadratına. Buradan tapırıq ki, A bərabərdir 2-yə. Yəni, həm azotun, həm hidrogenin, həm amonyakın tarazlıq qatılıqları 2-dir. 2, 2, 2. Bəs biz nəyi tapmalıyıq? Azot və hidrogenin başlanğıc qatılığını. Əgər məhsulun tarazlıq qatılığı 2-dirsə, başlanğıc maddələrin sərf olunma qatılıqlarını tapa bilərik. Yenə də reaksiyadakı əmsallara görə. 1, 3, 2 nisbətində də əmsallar. Deməli, elə azotun sərf olunma qatılığı 1-dir, hidrogenin sərf olunma qatılığı 3-dür və amonyakın tarazlıq qatılığı 2-dir. Vəssalam, başlanğıc qatılıqları tapmaq üçün sərf olunma qatılıqları ilə tarazlıq qatılıqlarını toplamaq lazımdır. 2 plus 1, 3. 2 plus 3, 5. Azot 3, hidrogen 5. Yəni cavab A variantı olacaq. 16-cı sual. Reaksiyası üçün 4 mol X2O4 götürülmüş. Aha, yazıram reaksiyanı. X2O4 alınır 2 mol XO2 və maddələr qaz halındadır. Əgər reaksiyada 4 mol X2O4 götürülübsə, bu başlanğıc qatılıqdır. Tarazlıq halında qabda cəmi 6 mol qaz qarışığı olmuşdur. Fərz edək ki, X2O4-dən X qədər sərf olunub və buradan belə çıxır ki, XO2-dən 2X qədər alınıb. X-ları A ilə əvəz edirəm. Çünki maddələrin də tərkibində elementlər X ilə verilib, qarışmasın. A qədər X2O4 sərf olunsa, 2A qədər XO2 maddəsi əmələ gələcək. Yəni, başlanğıc maddənin sərf olunma qatılığı ilə məhsulun tarazlıq qatılığını A ilə ifadə elədim və buradan X2O4-ün tarazlıq qatılığı da olacaq 4 çıxılsın A. Bizə deyir ki, tarazlıq halında qabda 6 mol qaz qarışığı var. Yəni, 4 çıx A plus 2A bərabərdir 6-ya. Buradan da müəyyən edirəm, A bərabərdir 2-yə. A-nı tapdıq. Yəni, X2O4-ün tarazlıq qatılığı 2-dir. XO2-nin tarazlıq qatılığı da 4-dür. X2O4-ün sərf olunma qatılığı da yenə də 2-dir. Görə bizdən nə soruşur? Reaksiya gedən qabın həcmini hesablayın. Hə, əslində bizim bu tapdığımız rəqəmlər qatılıq yox, mol sayıdır. Yəni, biz bunlara tam olaraq qatılıq deyə bilmərik. Mol sayını həcmə böldükdə qatılıq alınır. İndi bu reaksiyanın tarazlıq sabitinin riyazi ifadəsini yazıram.
x o 2'nin katılığının kvadratı bölünsün x 2 o 4'ün katılığı. Ve biz bu maddelerin tarazlık katılıklarını bilmirik. Ama tarazlıkta olan mol sayılarını bilirik. Mol sayını həcmə böldükdə katılık alınır. Yani x o 2'nin tarazlık katılığının yerine 4 bölünsün v yazsaq 4 bölünsün v kvadratı olacaq. X 2 o 4'ün tarazlık katılığının yerine de 2 böl v yazırıq. K'da neye beraberdi? Verilib məsələdə tarazlıq sabiti 4'e beraberdi. Yani bu ifadədən biz qabın həcmini tapa bilirik. Hesabladıqda özünüz də görəcəksiniz ki, V bərabər olur 2 litre. Və salam, bu sualda həll etdiyik cavab oldu Y variantı. Növbəti sual keçməzdən öncə mən lövhəni silib boş yer açmalıyam. 17-ci sualla devam edirik. Həcmi 2 litre olan qapalı qabda 6 mol A2 və 12 mol B maddeleri bu reaksiyaya daxil olur. Yazıram reaksiyanı. A2 plus 2B alınır 2AB. Ve gördüğünüz gibi maddelerin üçü de qaz halındadır. Başlangıç katılıqları verilib bizə. Sərf olma ve tarazlı katılıqlarını da qeyd edim. Deməli 6 mol A2 ve 12 mol B maddesi. Yine de verilmiş bu molla verilmiş maddeleri mən qatılıq əvəzinə yazdım. Sonda həzmi nəzərə alaraq qatılığa çevirəcəm. Hal-hazırda molları yazmışıq, qatılıqları yox. Ən sonda mola qatılığa çevirəcəm molları. İndi nə deyir? Reaksiyasına daxil olur. Tarazlıq anında qabda cəmi 14 mol maddə olduğunu bilərək tarazlıq sabitini hesablayın. Reaksiyadakı əmsallara baxın. 1, 2, 2. Yəni, A2 maddəsindən A mol sərf olunsa, B maddəsindən 2A sərf olunacaq və AB maddəsindən 2A qədər alınacaq. Çünki əmsalların nisbəti 1, 2, 2 kimidir. Başlanğıc maddələrin tarazlıq qatılığı 6 çıx A, 12 çıx 2A olacaq. Daha doğrusu bu rəqəmlər tarazlıq qatılığı deyil, tarazlıqda olan mol sayılarıdır. Deyir ki, tarazlıq anında qabda cəmi 14 mol maddə var. Yəni, bu üçünün cəmi 14-ə bərabərdir. Tapaq 6 çıx A plus 12 çıx 2A plus 2A bərabərdir 14-ə. 2A'lar getdi. Deməli, 18 A bərabərdir 4-ə. A'nı 4 tapdıqsa, İndi biz buradan artıq tarazlıq qatılıqlarını tapa bilərik. Silirəm bu hesablamanı. Buraya yazıram 4, buraya yazıram 8, burada yazıram 8. A'dan qaldı 2, B'dan qaldı 4. Və artıq biz tarazlıqda olan mol sayılarını bilirik. Həcmin də 2 litr olduğunu bilirik. Yəni biz artıq tarazlıq qatılıqlarını tapa bilərik. Tarazlıqda olan mol sayılarını həcmə bölməklə. Yəni əslində A'nın tarazlıq qatılığı 2 yox, 1'ə bərabərdir. B'nin tarazlıq qatılığı 4'ə yox, 2'yə bərabərdir. Və məhsulun tarazlıq qatılığı 8'ə yox, 4'ə bərabərdir. Tarazlıq sabitini hesablamalıyıq. K bərabərdir. AB maddəsinin qatılığının kvadratı bölünsün. A2 vurulsun B kvadratı. Yəni 4'ün kvadratı bölünsün. 1 vurulsun 2'nin kvadratı. Bu da 16 böl 4 bərabərdir 4'ə. Yəni cavab C variantıdır. Növbəti sual. Yenə də qabın həcmi 2 litr verilib. Bu 2 litri axırda nəzərə alacağım. Reaksiyamız A parçalanır B plus C'ye. Bu cürdür.
Ağzı bağlı qabda 10.8 mol A var. Tarazlıq qatılıqlardır bunlar. 10.8 mol A, 10.6 mol B ve 10.8 mol C maddesi var. Sabit temperaturda qabın həcmini dəyişməklə yeni tarazlıq yaranır. Aha. Ve A'nın mol sayı 1 olur. Önce biz hal-hazırdakı tarazlıq sabitini hesablayaq. K bərabərdir 1'i hesablayaq. Çünki tarazlıq nə qədər dəyişsə belə, tarazlıq sabiti dəyişməyəcək, sabit qalacaq. Ona görə də biz K'nı tapmalıyıq. K bərabərdir S'nin qatılığı bölünsün A'nın qatılığı ve sürətdə olacaq bir de B'nin qatılığı. Çünkü reaksiyada sağ tarafta iki madde var. B ve C. Onların qatılığını kəsrin sürətində nəzərə alacağım. Başlanğıc maddənin qatılığını da kəsrin məxrəcində nəzərə alacağım. Həcm 2 litre olduğuna göre tarazlıq pozulmazdan əvvəl, yəni ilk tarazlıqda həcm 2 litredir. Ona göre mən S maddəsinin qatılığını 10'da 8 yox, 10'da 4 götürəcəm. B maddəsinin qatılığını 10'da 6 yox, 10'da 3 götürəcəm. A maddəsinin qatılığını da yenə də 10'da 8 yox, 10'da 4 götürəcəm. Və buradan belə çıxır ki, K bərabərdir 0, 10'da 3'ə. K'nı tapdıq. K'nı yazılan bir qıraqda qalsın, lazım olacaq bizə. Və bu K'nı tapma hesablamasını silirəm, yer açılsın deyə. İndi deyir ki, sabit temperaturda qabın həcmini dəyişməklə yeni tarazlıq yaranıb və A'nın mol sayı 1 olub. A'nın mol sayının 1 olması üçün B və C-dən 10.2 mol sərf olunmalıdır. Çünki birinci tarazlıqda A'nın mol sayı 10.8-dir. 1 olması üçün 10.2 mol artması lazımdır. A maddəsinin 10.2 mol artması üçün B ve S maddelerinin 10'daki mol azalması lazımdır. Xərclənməsi, sərf olunması lazımdır. Yəni B'nin 10'da 4 olması, S'nin 10'da 6 olması lazımdır ki A maddesi 1 olsun. Növbəti tarazlıq yarandı artıq. İndi qabın həcmini müəyyən edin deyir. Aha. K'nı tapmışıq artıq. 10'da 3 bərabərdir. Yenə də deyirəm, tarazlıq nə qədər dəyişsə belə tarazlıq sabiti dəyişmir. Yəni ikinci tarazlıqda da K ilə 10'da 3'ə bərabərdir. Və yazıram 10'da 3 bərabərdir. 10'da 4 bölünsün V vurulsun. 10'da 6 bölünsün V. Yəni B və S maddələrinin qatılığı. Qatılığı necə tapırıq? Mol sayını həcmə bölərək. Mol saylarımız neçədir? Bəs 10'da 4'dür, 10'da 6'dır. Həcmə bölərək qatılığa çevirdim. B'nin S'nin qatılığı sürətdə A'nın qatılığı məxrəcdə olacaq. 1 bölünsün V. Və bu hesablamanı həll edərək həcmi tapırıq. Bu tənliyi həll edərək özünüz də cavabı tapa bilərsiniz. Buradan V bərabərdir 0, 10'da 8 alınır. B variantı. Və mövzunun son sualına gəldik. 19-cu sual. 4 mol X, 2 mol Y və 4 mol Z qazı 2 litrlik ağzı bağlı qabda qarışdırılır və tarazlıq sabitinin qiyməti 1 olan X plus 2 Y, 2 Z reaksiyası üçün sabit temperaturda lazımi şərait yaradılır. Tarazlıq yaranana kimi olan müddət üçün hansı ifadələr doğrudur? Verilmiş reaksiyanı yazıram. X plus 2Y 2Z. Və bu reaksiya üçün tarazlıq sabitinin riyazi ifadəsi belə olacaq. Z kvadratı bölünsün. X vurulsun Y'ın kvadratı. Bu reaksiyanın tarazlıq sabitinin riyazi ifadəsidir. 2 litrlik qabımız var. Yəni reaksiya 2 litrlik qabda gedir.
4 mol x, 2 mol y, 4 mol z var. Yani katılıkla desek, x'in katılığı halihazırda 2 mol bölünsün litirdir. Yazıram cx beraberdir 2 mol bölünsün litir. Y'in katılığı 1 mol bölünsün litirdir. Z'in katılığı da yine de 2 mol bölünsün litirdir. Bu katılıklara esasen K'nı tapsaq, belə tapacağız. Z'in katılığı demeli 2'nin kvadratı bölünsün 2 vurulsun 1'in kvadratı. Yani bu rəqəmlere esasen tarazlıq sabiti 2'ye beraber olur. Ama bizde ne deyir? Tarazlıq sabitinin qiyməti 1 olan reaksiya. Aha, tarazlıq sabitinin qiyməti 2 yox, 1 olmalıdır. Yəni, rəqəm kiçilməlidir. Əgər bu rəqəm kiçilməlidirsə, 2-dən 1-ə enməlidirsə, x və y-in qatılığı artmalıdır, z-in qatılığı azalmalıdır. Kəsir kimi düşünün. Bax, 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 bu kəsir kimi düşünün. Əgər biz kəsiri kiçiltmək istəyiriksə, sürəti kiçiltmək, məxrəci böyütməliyik. Sürəti kiçiltməli, məxrəci böyütməliyik. Yəni, z-in qatılığını azaltmalı, x və y-in qatılığını artırmalıyıq. Bu da deməkdir ki, tarazlığı sola yönəltməliyik. İndi suala cavab verək. Tarazlıq yaranana kimi olan müddət üçün hansı ifadələr doğrudur? X-in mol sayı artır. Təbii ki, biz tarazlığı sola yönəldiriksə, x-in mol sayı artmalıdır. Z-in mol sayı artır ifadəsi səhvdir. Tarazlıq sola yönəlib, z-in mol sayı azalıb. Ümumi mol sayı artır ifadəsi düzdür, çünki sol tərəfdə qazların mol sayı daha çoxdur. 3 mol qaz soldadır, 2 mol qaz sağdadır. Biz də tarazlığı sola yönəltmişiksə, deməli, ümumi mol sayı 2-dən 3-ə qalxıb nisbət olaraq. 1 və 3 doğru cavabdır, Y variantı. Bütün sualları izah etdim. İzahlar xoşunuza gəldisə kanala abunə olun. Növbəti videolarda gələcək. Növbəti videolarda izah edəcəm. Sizdən maksimum dəstək gözləyirəm. Videolarda bəyan butonuna toxunmağı unutmayın. Universitetə hazırlaşan dostlarınızla da bu videoları paylaşın. Kanalımız tez böyüsün. Mən də daha həvəslə izah videolarını çəkim. Yeni videolarda görüşənə dək hələlik salamat qalın.